Neftçalada Kür çayı üzerindeki körpü qəzalı vəziyyətdədir. Minik avtomobilləri üçün təhlükə o qədər də böyük olmasa, yük avtomobillərinin sürücüləri hər dəfə bu yolu keçəndə ölümlərini göz önünə gətirirlər. Çünki kürə düşmək təhlükəsi böyükdür. Söhbət Neftçala rayonunun yuxarı Qaramanlı, ikinci Qaralı və daha 13 yaşayış məntəqəsini birləşdirən Kür çayı üzərindəki körpüdən gedir. O körpüdən ki, ötən əsrin 90-cı illərin əvvəlində inşa edilərək istifadəyə verilib. O vaxtdan indiyə də körpüdə hər hansı bir əsaslı təmir işləri aparılmadığından qəzalı vəziyyətə düşüb. Beton parçaları qoparaq yerə tökülür. Sakinlərin sözlərinə görə körpünün bu vəziyyətə düşməsinə əsas səbəblərdən biri 2010-cu ildə baş vermiş Kür daşqınları zamanı ağır tonajlı yük maşınlarının intensiv hərəkət etməsi olub. Hazırda bu körpüdən yalnız mini avtomobillər istifadə edə bilir. Yük maşınlarının isə hərəkətinə qadağalar qoyulub. Pambıq yığımı vaxtıdır. Pambıq yığımına lazım olan texnika keçib gedə bilmir. Pambıq zavodu Kürün sağ sahilində yerləşir, əkin sol sahilində çoxdur. Yəni o pambıq daşının gətirilməlidir gediş-gəliş. Həm də ki, əhali, demək, həyət bacada tikinti işlərinə, daş maşınları, taxta maşınları, iri, hündür maşınlar buradan keçə bilmir. Uzunluğu 300, eni isə 8 metr olan bu körpüdə yük maşınlarının hərəkətinə qadağa qoyulduğundan Kürün Şirvan tayına gedib gəlmək üçün kilometrlərlə yol qət etmək lazım gəlir. Artıq 3 aydan çoxdur ki, vəziyyət dəyişməz olaraq qalır. Sakinlərin sözlərinə görə, bu müddətdə nə aidiyyatlı qurumlar tərəfindən körpüyə baxan var, nə də bununla bağlı bir tədbir görən. Səliyandan gedməliyik. Səliyandan gözü yol lap çoxdur. Gedib gəlmək o 200-150-dən çox şazdır. Düzəltmirlər yolu. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxladıq. Agentlikdən bildirildi ki, yaxın müddət ərzində aidiyyatlı qurumlar tərəfindən körpüyə baxış keçiriləcək və körpünün sökülüb yenidən tikiləcəyi və yaxud da ki, yenidən bərpa olunacağı ilə bağlı qərar veriləcək. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space Xəbər, Neftçala.